Salam, hər vaxtınız xeyir inşallah. Bu dərsimizdə biz əvvəlki gün profilini necə çıxara bilərik, bunu zonlarına necə təyin edirik, bu haqda danışacağıq. Deməli, əvvəlki gün profili, yəni previous day profile, bu iki cür olur. Biri elektron kredit saatları, yəni 18:00-dan 17:00-a qədər çəkilən, adətən bunu çəkilir, yaxud da ki, RTH, yəni regular trading hours, yəni qaydalı trading saatlarının 9:30-dan New York saatı ilə 16:00-a qədər olan hissəsindəki cash session adlanır. Bunun profilini çıxartmaq istəyirik biz. Yəni əvvəlki gün profili dedikdə RTH seansının profilini nəzərdə tutacağıq. Yəni previous daily value area high, previous daily volume profile dedikdə bunları birinci RTH-dan danışırıq bu mentorluqda. Deməli, burada yenə bir profilimiz olacaq. Həmin profilin value area high olacaq. Həmin value area high nə olacaq? Əvvəlki gün var. Yəni PD var. Sonra POC nöqtəsi olacaq. Kontrol nöqtəsi var. Hər volume profildəki kimi. Bu da PD POC olacaq qısaltması. Əvvəlki gün POC. Sonra əvvəlki gün value area low var. Əvvəlki gün value area low-da olacaq PD val. Deməli, hər bir RTH seansının sonunda, yəni bitəndən sonra 16:00 olanda həmin seansın profilini çəkəcəyik ki, növbəti gün ərzində istifadə eləyək. Ta ki, yeni bir RTH seansı başlayıb bitəndən sonra həmin köhnəni sildiririk, yenisini çəkəcəyik. Bu da bizim orta müddətli, yəni medium term səviyyələrimizdir. İndi isə keçək Training View-da bunu çəkməyə baxaq. Deməli, biz ən son eləmişdik. Previous weekly profilimizi çəkmişdik. Zonlarımız qalır orada. İndi biz həftənin 3-cü günündəyik hazırda. Həftənin 3-cü günündəyik və RTH seansı, yəni previous daily profile dediyimiz cash session profilimiz hansı saatda da başlayır? 9:30-dan başlayır. 9:30-dan başlayır New York saatı ilə. Baxın, UTC -4 olmalıdır. New York olmalı, sizdə də bu şəkildə seçili olmalı. 9:30-dan 16:00-a qədər olan aralığı götürüb profilini çıxaracağıq indi. Deməli, hazırda həftənin 3-cü günündəyəm. 3-cü günündəyəm və saat neçədir? New York saatindən 3:35-dir. Və hələ ki cash session başlayıb bitməyib. Yəni 9:30 nə açılıb, nə də bitib. 9:30 bitənə qədər, yəni 16:00 olana qədər mən nə edəcəm? Əvvəlki günün RTH seansının əvvəlki gün profilini çıxaracağam. Onu necə çıxarım? Yenə olmuş bitmiş profili çıxartdığımız üçün biz fixed range volume profile alətimizi təzədən seçirik buradan. Dünənki günün, yəni Tuesday-nin gəlirəm 9:30 saatına. 9:30. Bura ekran klikləyirəm. Hara kimi 16:00-a qədər gedirəm. (15:59) ola bilər. Bunu ekrana buraxdıqdan sonra bu necə çəkmədi ki? Gəldi. Bizim RTH seansımızın da profili gəlir, çıxır ekranımıza. Yenə biz eyni qaydada bu profilin zonalarını çıxartmağa çalışırıq. Gəlirik. 1 dəqiqədə olmağa diqqət etdirin. 1 dəqiqə qrafikdə həmin seansın value area high-nə, yəni PD vaha gəlirəm. Xəttimizi o qiymət səviyyəsinə atırıq. Sonra üzərinə baxın, 2 dəfə klikləyirəm, açılır. Bura basam elə, açılır belə bir yer. Bura nə yazıram? Qaydıram. Qısaltması nədir? PD vah. Qaydıram təkrardan həmin profilə. Yazıram bura. Previous daily value area high. Bunu kopyalayıram təzədən. Və bu dəfə nə edirəm? Rəngin biraz fərqləndirmək istəyirəm. Rəngin biraz line edirəm məsələn. Bu rəngdə biraz fərqli seçilsin. Rəngini də biraz açıram bunun. Çünki həftəlikdən biraz fərqlənsin ki, qarışdırmayaq. Yaddaşa verirəm, save as deyirəm bunu. Yapışdırıram, düşdü yaddaşa. Всё. Bu bizim previous daily value area high'imiz.
Daha sonra previous daily POC-mizi çəkirik. Qiymət səviyyəsində xətti atırıq. Xətti atandan sonra ayarlara daxil oluram. Buradan yazıram ki, previous daily POC. Kopyalayıram, yapışdırıram, yeni template yaddaşa verirəm. Bu da oldu bizim previous daily POC-miz. Bir də qaldı previous daily valımız qaldı. Bunu da atdıqdan sonra gəlirəm ayarlarına. PD val. Bunu da kopyalayıram. Kopyalasın sonra yaddaşa verirəm. Bunu save as deyirəm. Все. Artıq bizim RTH Cache Session profilimizdə, volume profilimizdə əvvəlki günün çatmış olduq. Bu seviyələrimiz də bu şəkildə ekranımızda qalır. Baxın, həftəlik profilimiz hardadır? Həftəlik profilimiz. Sildim az öncə həftəlik profili. Hər şey siləndə buradan. Həftəlik profilimiz olacaq ekranda. Ekran səviyyə, həftəlik profil səviyyələrimiz və eyni zamanda əvvəlki gün profilimiz də səviyyələri ekranınızda qalacaq həmişə. Bunların istifadəsini irəliyən dəstələrdə görəsiniz zaten. Bu dərsin profilin önəmi nədir? Bu profilin önəmi odur ki, Cache Session adlanır. Niyə? Çünki ən çox həcmin icra olunduğu seansdır, saat aralığıdır. Niyə? Çünki ABŞ borsaları bu saatlarda aktiv olur, bu saatlarda işlem görürlər və onların icra elədiyi, yaratdığı həcmlər nisbətən əvvəlki seanslara görə daha olur. Daha yüksək ehtimallı olur ki, onlardan reaksiya alsın qiymət və yaxud da onların yaratdığı dəyər zonasında qalmağa meyilli olsun hərəkətlər. Növbəti dərsimizdə də overnight seans profili haqqında danışacağıq. Ondan sonra da yavaş-yavaş artıq bu üçlü profilləri necə istifadə edə bilərik və bu kimi şeylərə keçid eləyəcəyik. Bu dərsi də elədikdən sonra növbəti dərsi artıq keçid eləyə bilərsiniz.